Lənkəran şəhəri icra hakimiyyətinin başçısı Taley Qadaşov yeni evin açarlarını və sənədlərini ev sahibinə təqdim edib. Öz növbəsində İrada Cəpparova vətəndaşlara göstərilən yüksək diqqət və qayğıya görə minnətdarlığını bildirib. Qeydədəki Fövqəladə Hallar Naziri Cəmaləddin Heydərov bu il mayın 31-də Lənkəran şəhərində Cənub regionunun sakinlərini qəbul edərkən Havzava kənd sakini, üç uşaqın anası İrada Cəpparova yaşadığı evin yanğın nəticəsində tamamilə yararsız hala düşdüyü barədə ona müraciət edib. Bu müraciətlə əlaqədar nə Zira İdiyatı qurumlara tapşırıqlar verib. İyun ayında Fövqəladə Hallar Nazirliyi tərəfindən Havzava kəndində Cabbarovlar ailəsi üçün yeni ev in tikintisinə başlanılıb. Bir mərtəbəli, iki otağlı, mətbəxi, hamamı, həyətdə sanitar qovşağı olan ev tikilərək təhfil verilib.